Bugündən Azərbaycanda yeni tədris ili başlayır. 2021-2022-ci dərs ilində ölkənin bütün təhsil müəssisələrində tədris ənənəvi şəkildə mərhələli təşkil olunacaq. Belə ki, ümumi təhsil müəssisələrinin 1-4-cü sinifləri 22 sentyabr 2021-ci il tarixindən ənənəvi şəkildə tədrisə başlayacaq. Sentyabrın 29-undan isə ümumi təhsil müəssisələrinin bütün sinifləri üzrə, eləcə də məktəbdən kənar, peşə, orta ixtisas və ali təhsil müəssisələrində ənənəvi şəkildə tədrisə başlanılacaq. Eşk olsun Azərbaycan Respublikasına, eşk olsun Ali Başkomandamıza, eşk olsun Azərbaycan xalqının rəşadətli zəfər qələbəsinə. Yeni iliniz mübarək, yeni tədris iliniz mübarək. Gəncə şəhərində də bütün məktəblər bugündən etibarən ənənəvi şəkildə şagirdlərin ixtiyarına verildi. Pandik qaydalara uyğun olaraq şagirdlər yoxlanıldıqdan sonra siniflərə buraxıldı.